İsrail Müdafiye Qüvvələri Qəzza zolağının şimalındakı Cəbəlliyə qaçqın düşərgəsinin ərazisində Həmasla əlaqələrinin olduğu güman edilən yüzlərlə fələstinlini saxlayıb. BMT Qəzza əhalisi arasında acılıqla bağlı həyəcan təbiri çalır. İsrail ve yakın şərq ölkələrinin bəzi kütləvi informasiya vasitələri İsrail Müdafiə Qüvvələrinin hərbçiləri tərəfindən əsir götürüldüyü iddia edilən onlarla Fələstinlinin kadrlarını yayıb. İsrail ordusunun açıqlamasında Həmasla əlaqəli olduqları şübhəsiylə saxlanılan yüzlərlə Fələstinlinin dindirildiyi bildirilir. Açıqlamaya göre onların çoxları könüllü olarak təslim olublar. BMT rəsmiləri isə müharibə səbəbindən Qəzza zolağının şimal ve mərkəzi bölgelerini tərk etmək məcburiyyətində kalan 2 milyona yaxın Fələstinlinin qıtlıq təhlükəsiylə üz-üzə olmadığı, əksinə əhali arasında real olarak artıq açlıq probleminin başladığı barədə həyəcan təbili çalır. BMT sözçüsü Stefan Cüyərik mətbuat açıqlamasında bildirib ki, Qəzza zolağında ailələrin 83%-dən 97%-ə qədəri kifayət qədər qida istehlak etmir. Bəzi ərazilərdə hətta ailələrin 80%-i bütün günü yemək tapmır. Bəziləri isə artıq 10 gündür ac yaşayır. Məlumata görə Qəzzaya hər gün daxil olan yardımın miqdarı atəşkəs zamanı olan yardımların 50%-dən də azdır və bu insanların ehtiyaclarını qarşılamaq üçün kifayət etmir.